Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Devam edirik. İnsanın qanında 1%-ə qədər natrium klorid var və demək olar ki, əksəriyyətimizin qanında məhz naxçıvan duzu dövredir. Dadına və kimyəvi tərkibinə görə naxçıvan duzu yalnız ölkəmizdə deyil, dünyada ən yaxşı duz hesab edilir. Qədim Azərbaycan torpağı olan Naxçıvan yer kürəsində həyatın başlandığı ilk insan məskənlərindən biridir. Təbiət bu torpağa bir-birindən qiymətli, əvəzsiz nemətlər bəxş edib. Onlardan biri də duzdur. Bu diyarda duz çıxarılması insanların əsas məşğuliyyətlərindən biri olub. Beləliklə, dağların bəyaz sərvəti bu torpağın insanlarının yaşamında önəmli rol oynayıb. Duzla bağlı ən zəngin folklor materiallarının da Naxçıvanda olması təsadüfi deyil. Burada duzla bağlı xeyli atalar sözləri, bayatılar, xalq təbabəti, əfsanə və rəvayətlər var. Bütün bunlar bir daha göstərir ki, Naxçıvan qədim diyar olmaqla həm də Naxçıvan ilk duz məkanı ən dadlı və faydalı duz diyarıdır. Naxçıvan duzu qaya duzu olduğundan özündə 84 mineralı birləşdirən ən qiymətli və faydalı duz hesab edilir. Naxçıvan şəhərinin 12 kilometrliyində yerləşən duz dağa uzaqdan baxdıqda lay-lay rəngli torpaq qatlarını görmək olur. Aparılan araşdırmalar zamanı qədim mədən sənayesinin infrastrukturları və dünyanın ən qədim duz mədənlərinin Naxçıvan duzdağında olduğu müəyyənləşdirilib. Ötən ildən başlayaraq Muxtar Respublikada yerləşən duzdağda yeni şaxtanın açılması üçün işlər davam etdirilir. Naxçıvanın brendinə çevrilən duzun istehsal və satış həcmini artırmaq məqsədilə mədənə yaxın ərazidə duz istehsalı müəssisəsi qurulur. Hazırda burada qazıntı işləri aparılır. Əraziyə kifayət qədər işçi və texnika cəlb olunub. Zavodun ümumi ərazisi 15.000 kvadrat metrdir. Zavod mədəndən 3 kilometr yaxın bir məsafədə yerləşdirilibdir. Proses bundan ibarətdir ki, mədəndən gətirilən xam mal zavoda daxil olur və istehsal prosesi müəssisəsinə boşaldılır. Proses müddətində istehsal uyğun olaraq 5 hissədə istehsal prosesi gedir, duzun keyfiyyətinə və təminata uyğun olaraq ayrılır. Su hovuzları vardır ki, ona istifadə olunacaqdır. Emal vaxtı həmin hovuzlara duz daxil olacaqdır, yuyulacaqdır, çöküntülər veriləcəkdir, proses belə davam edəcəkdir. Müəssisə istifadəyə verildikdən sonra burada ildə 15.000 ton saflaşdırılmış duzun istehsal olunması nəzərdə tutulub. Naxçıvan duzunun istehsal həcminin və keyfiyyətinin artırılması onun ixrac imkanlarını da genişləndirəcək. Muxtar Respublika iqtisadiyyatının inkişafı cari ildə də diqqətdə saxlanılır və yeni istehsal sahələrinin yaradılmasında işlər davam etdirilir. Bildiyiniz kimi Naxçıvan duzu unikal xüsusiyyətlərə malikdir və onun milli brend kimi qorunub saxlanılmasında və keyfiyyətli və gigiyenik şəkildə istehsal olunması məqsədi ilə yeni müəssisənin yaradılmasına başlanılmışdır. Yerli yanardıcılıq müəssisədə tam avtomatlaşdırılmış ən müasir standartlara cavab verən avadanlıqların quraşdırılması nəzərdə tutulur və bu avadanlıqlarla saflaşdırılmış duz istehsalı həyata keçiriləcəkdir. Ardıcıl olaraq avadanlıqların sifarişi verilmiş, bu istiqamətdə də işlər nəzarətdə saxlanılır. Fəaliyyətə başladıqdan sonra müəssisədə il ərzində 15.000 ton saflaşdırılmış duzun istehsal olunması nəzərdə tutulur. Xatırladaq ki, Naxçıvanın duzdağı turizm baxımından geniş imkanlı olduğundan burada 2018-ci ildə Naxçıvan Duz Muzeyi də çalışır. Duzdağ fizioterapiya mərkəzinə gələn insanlar insan orqanizmi üçün faydalı olan duzun tarixi ilə də tanış olub, onu tanıyırlar. Xanım Xatun yenilik gündəlik bilgi paylaşımı üçün. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq üçün bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.